Feryat filminde canlandırdığı Aşot obrazı ilə daha da məşhurlaşan aktyor Fikrət Məmmədov dünyasını dəyişib. Big Az xəbər verir ki, bu barədə aktyorun həmkarları sosial şəbəkədə məlumat yayıblar. Qeyd edək ki, aktyor Fikrət Məmmədov Azərbaycanın məşhur musiqi xadimi ağası Məşədi Bəyovun nəvəsidir. O, Axırıncı Reis, Bağlı Qapı, Bayquş Gələndə, Fəryad kimi filmlərdə maraqlı və yadda qalan obrazlar yaradıb. Allah rəhmət eləsin.